Salam. Namozov qiymətləndirmə testindən səyfir <coughs> məaltn izah eləyirəm. Vurma və bölmə vərdişləri mövzusudur. Birdən başlayaq. 5, 6, 8, 9 rəqəmlərinin köməyi ilə yazılan və rəqəmləri müxtəlif olan iki rəqəmli ədədlərin hansılarının hasili ən böyük olar? Ən böyük axtarırıqsa, təbii ki, böyük rəqəmləri birinci yazacağıq. Ya 96 85 yazacağıq. 195-lə ya 86 yazacağıq, çünki başqa bulardan başqa yazsaq, yəni 5-dən 6-nı qabağa keçsək, ədəd çox kiçilər. Bunları vuracağıq, görəcəyik hansının hasili ən böyük olar. 6-a-6 vurmadan istifadə eləyək. 96 vurulsun 85-i vuraq. 56-nın 30-u yazıram. 3-də 59-un 45, o da 348. 8648 8 yazıram 4 yadda 89in 72 o da 476 061 yadda 1 8160 Sonra 95i 86ya vuraq 65in 300 yazıram 3 yadda 69in 54 o da 357 85in 400 yazıram 4 yadda 89in 72 o da 476 və toplaq 07 18170 8160 budur 8170 budur. Böyük olan 8170-dir. 170, Deməli cavab 95 vurulsun 86 olacaq C variantı. 2. 3-ə bölünən ən kiçik üç rəqəmli ədəd. 3-ə bölünən ən kiçik üç rəqəmli ədəd ən kiçik üç rəqəmli ədəd 102-dir. Çünki 3-ə bölünməyin bilib-bilməmə əvvəlcədən bilmək istəyirsinizsə, rəqəmləri cəmi toplamalısınız. 1, 0 və 2. Bu rəqəmlərin cəmi 3 eləyir. 3 əgər rəqəmlərinin cəmi 3-ə bölünürsə, həmin ədəd özü də 3-ə bölünür. Deməli 3-ə bölünən kiçik üç rəqəmli 102-dir və ədədlə 8-in hasili nəyə bərabərdir? Bu ədədi 808-ə vuracaqsınız. Bu da 816 eləyəcək cavab. B variantı keçək. 3-ə 1-ci biri digərindən 6 dəfə böyük olan 2 ədədin cəmi 196-dır. Bu ədədlərdən kiçiyi nə sayı ədəddir? 3-cü. Biri digərindən 6f böyük deyirsə, birinə 1 dama yazırsınız, digərinə 6 dama çəkməlisiniz ki, biri digərindən 6 dəfə böyük olsun və ikisi bir yerdə 196-dır. Bu ədədlərdən kiçiyini, yəni 1 damanı olanı tapacayıq. Bunun üçün 196-nı bölməlisiniz tamaların sayına 1 2 3 4 5 6 7-yə. Bu da 28 edər. Deməli, ədədlərdən biri 28-dir, digəri də 28-i 6-ya vuracaqsınız. 168 eləyəcək. Deməli, ədədlərdən kiçiyi 28-dir. Cavab D variantı. Gələk 4-ə. 4.8 vurulsun 204 hasilinin qiyməti hansı hasilin qiyməti ilə eyni deyil? A bəndində 3 vurulsun 204 + 5 vurulsun 204 yazılıb. Vurmanın paylama xassəsinə görə siz 204-ü mötərizə xaricin çıxardıb, mötərizəni aça bilərsiniz. Mötərizə açıb içəridə yerdə qalanları 204-ü çıxartdığımıza görə 3 ilə 3-lə 5 e, qalıb, onları mötərizənin içərisində yazırsınız. Bu da 8 mötərizənin içə 8 eləyir. Bur 204, bu bu ilə eynidir. Keçək B variantına. Bu aidi keçdik B-yə. 10 vurulsun e, 204 - 2 vurulsun 204. Burda da 204-ü mötərizə xaricinə çıxarsanız, mötərizənin içində 10 - 2 qalacaq. Bu da yenə 8 10 - 2 8 səkkiz eləyir vurulsun 204. Bu da bununla eyni oldu. Gələk C variantına. C variantında da e, 9 vurulsun 204 - 204. Yenə 204-ü mötərizə xaricinə çıxarsanız burada 9 qalır. Burdan 204-ü çıxardanda bu 204 1 vurulsun 204 olduğu üçün bir yerində bir qalıq. Bu da 8 * 204 olar. Deməli cavab C variantıdır. Nəyə görə? D variantı daha doğrusu, səbəbini izah eləyirəm. 8 * 204 + 8-də 8-i mötərizə xaricinə çıxarsanız 204 + 1 qalacaq. Bu da 8 * 205 eləyir. Deməli 8 * 204-lə eyni deyil. Eyni olmayanı soruşur. Cavab D variantı gələk 5-ciyə. 5-də de deyir, bidonda 40 litr süd var idi. Ondan hər dəfə 4 litr olmaqla 7 dəfə süd götürürlər. 4, 4 * 7. Yəni hər dəfə 7 dəfə ə, hər dəfə 4 litr süd götürə bilərsə və 7 dəfə götürə bilərsə 4 * 7-nin 28 litr götürmələrdilər. Yəni biz 40-dan 28-i çıxacağıq. Bu da 12 litr qalar. Yerdən sitrus, nə qədər sitrus qaldı? 12 litr gəldik 6-ya. Hansı qismətdən 23 çıxsanız fərq ə, 150 olmaz. Fərq 150 olmaz. 500 6-ncıda hesablamadı 519-u və 519-u böləcəksiniz 3-ə. Bu e, çubuqlu bölmədir. Çubuqlu bölməni xatırladım sizə, bilməyənləriniz ola bilər. 519-u 3-ə böləndə 1 1 üçün 3, 3 çıxdım qaldı 2. Sonra 1-i gətirirəm aşağı, 21-də 3 7 dənə 7 üçün 21 çıxdım qaldı 0. Sonra 9-u gətirirəm aşağı və 3-ə bölürəm. 9-u 3-ə böləndə 3 eləyirik. 173 eliyir və bundan 23 çıxsaq 150 olar. Bizə deyir hansından 23 çıxsaq 150 olmaz. A bəndində oldu. Keçirik. B-ni yoxlayaq bucür. B variantında 692 bölünsün 4. Qırağda çubuqlu bölməni göstərirəm. 692-ni 4-ə necə bölürlər? Əvvəl bir dənədir də götürürsən. 6-nı 4-ə böləndə 1 eləyir. 1 4-ün 4, qalıq qalır 2. 9-u düşürdürürük yanına. 29-u 4-ə böləndə 7 eləyir, çünki 7 4-ün 28 çıxdım qaldı 1. 2-ni gətirirəm yanına. 12-ni 4-ə böləndə 3 eləyir. Bunun da cavabı 173 elədi və 173-dən də 20 çıxanda 150 edər. Bu da bizim variantımız deyil, keçək C variantına. 865-i 5-ə böləndə deməli 173 eləməlidir ki, 23 çıxanda 150 olsun. Bu da yenə 1 5-in 5 çıxırıq qalır 3, 6 gəldə aşağı, 36-da 5 7 dənə, 7, 7 5-in 35 çıxdın qaldı 1, 5-i gətirdi aşağı, 15-i 5-ə böləndə 3 eləyir. Bunu da bundan da 23 çıxanda 150 eləyəcək. Yəqin ki, cavab 910-dur. 910-u 5-ə böləndə 1 5-in 5 çıxdın qaldı 4 41 gəldi aşağı 8 5 in 40 çıxdın qaldı 1 0 gəldi aşağı onu 5-ə böləndə 2 182 182-dən 20 çıxanda 150 eləmaz cavab D variantıdır. Gələk 7-yə. 7-də qalıqlı bölmə əvəlində qismət 19 bölən 9-dur. Hər hansı ədədi 9-a bölmüşük və qismət 19 olub, qalıq neçə olub bilmirik. Bu bölmə əməlində bölünən ən çox neçə ola bilər? Ədədi 9-a bölmüşük isə, qalıq 9-dan kiçik olmalıdır. Bölünənin ən böyük qiymətini tapanda qalığın ən böyük qiymətini qoyuruq. 9-dan kiçik, 9-a bölmüşük isə dedik ki, qalıqlar 9-dan kiçik olmalıdır. 9-dan kiçik ən böyük ədəd 8 olduğu üçün qalığı 8 götürürük. Bu zaman bölünənin ən böyük qiymətini alacağıq. Onu da tapmaq üçün 19-u vururuq 9-a, üstünə qalığı gəlirik. 19-u 9-a vuranda 171 eləyir. 171 üstünə 8 gəlirik. Bu da 179 elyar cavabımız A variantıdır. 8 də 5-ə bölünən ən kiçik üç rəqəmli ədəd. 5-ə bölən ən kiçik üç rəqəmli ədəd 100-dur. Rəqəmləri müxtəlif olan ən böyük dörd rəqəmli ədəd 9876-dır. Cəmi nəyə bərabərdir? Üzərinə 100 gələndə 9976 cavab A variantı. Sonra 9. Həllikdən x-i tapıb burada yerinə qoyub hesablayacağıq. 9-da 244/x = 4düsə bölünən, bölən, qismət. Böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. 244-ü bölürük 4-ə və x = 61. X61 olduğu üçün gətirib burada yerinə qoysaq 61 vur 9 = 1084. Bərabərdir 9196954 - 1084-ü. 9-dan 4 çıxanda 5, 14-dən 8 çıxanda 6 və 4-dən 1 çıxanda 365 eləy cavabımız B variantı. Və 10-cu tapşırığa gəlirik. Sinifdə 8 şagird var. Hər 7 şagirddən 4-ü oğlan olarsa, sinifdə nə isə qız var. Hər 7 şagirddən 4-ü oğlandısa, 7 şagirddən 4-ü oğlan, 3-ü qızdır. Belə çıxır ki, 28-i nəgər içində 7 4 dənədirsə, 4 dənə 4 vuranda oğlanlar olur. Oğlan 4 dənə də 3 olanda deməli 12 qız olur. Yəni əgər 28-in içində 7 dənə 7, 4 dənədsə, yəni 28-in içində e, 28-i 7-yə bölürsə 4 eləyirsə, oğlan həmin e, 4-ün içində 4 dənə oğlan, 4 * 4 = 16, 3 dənə də qız 4 üçün 12 olacaq. Bu da 10-cu tapşırıq. Keçəcəyik növbəti 27-ci səhifəyə.